Her vaxtınız xeyir, hörmətli tamaşaçılar. İstiqlal TV-nin stüdyosundan hamınızı salamlayırıq. Əvvəlcə xəbərlərin özətini gözdən keçirək. Güney Azərbaycan futbol takımı Traktor İranın Persepolis takımını udub. Davud Xudakərəmi azadlığa buraxıldıq. İtaliya İrandakı səfirini çıxardı. Amerika İran qonşusunu silahlandırır. Ermənilər Azərbaycan əskərini yaralayıblar. Ermənistanda əhalinin 1 milyon 200 min sakini acdır. Xameneyi Suriye ilə bağlı fatva verib. Rusiyada Vahid Rusiya Partisi qalib gəlib. İxtişaşlar başlayıb. Bəhreyndə Britaniya səfirliyin yanından törədilən patlayışın səbəbi İrandır. Güney Azərbaycan İstiqlal Partisi eyni bir adam münasibətinə fars dilində də bəyanat verir. Afqanistanda Aşura mərasimlərinə terror saldırısı edilir. Avstraliyadan da İrana qarşı yeni təhlillər tətbiq oldu. İran rejimi Kuzey Azərbaycanın səfirlik və konsolosuna saldırı planlayır. İsveçdə Elmi Birazər mərasimi keçirildi. Torontoda Elmi Birazər semineri keçirildi. Güney Azərbaycanın milli hökumətinin 66-cı il dönümü İngiltərənin London şəhərində anılıb. Bakıda Elmi Birazər hərəkatı anılıb. Türkiyənin Nevşehir şəhərində Azərbaycanlılar Elmi Birazərlə bağlı protest keçirdilər. Məhəmməd Rızai Qızı Laçinlə birgə tutuqlandılar. Milli faal Əli Rıza Hüseynzadə aclıq aksiyasına başlayır. Əli Xameneyə qarşı hazırlanan suiqəstin üstü açılıb. Pan Ki Moon Bəşar Əsədin 4000-dən çox adamın qətlinə günahlandırır. Hüseyn Ronəqi aclıq aksiyasına başlayıb. Japonya İrana qarşı təhrimləri sərtləşdirir. Zülm altında yaşayan Millətlərin Cəbhəsi kongrə keçirib. Fəhlə Əhmədinəcada hücum etdi. İndi isə daha çox. Güneyli tələbələr həbs olunub. İtalat Təbriz Şöbəsinin əməkdaşları, Azərbaycanlı tələbə faalları Araş Məhəmmədi, Behruz Fəridi, Siyavuş Məhəmmədi həbs olunublar. Hər üç tələbə də novambr 3-də səhər tezdən yaşadıqları mənzillərdən tutuqlanmışlar. Mənzillərdə axtarış aparıblar. Axtarışın nəticəsində tələbələrin bazı şəxsi əşyaları və məxsus kompüterləri zəbt olunub. Amerika İran adlanan coğrafiyanın qonşusunu silahlandırır. İrana qarşı təzyiqləri artıran Amerika İranla həmsərhəd Birləşmiş Ərəb Əmirliklərinə yeraltı sığınacaqları dağıtmaq gücündə olan 600 bomba satmağı düşünür. Bu bombalar məntəqədə təhdidləri önləmək məqsədi ilə satılacaq. Bu bombalar yer altında yerleşen hedefleri, o cümleden sığınacakları, yer altı sursat ambarları ve diğer hedefleri mahvetmek gücündediler. Bahreyn'de Britanya səfirliyin yanında törədilən partlayışın səbəbi İrandır. Bəhreynin paytaxtı Manamada Britaniya səfirliyin binasının yaxınlığında partlatılmış minibusda kiçik həcmli partlatıcı qurğu yerləşdirmiş. Terrorcuların hədəfi Britaniyalı diplomatlar olub. Partlayış səfirliyə büyük zərər vurmayıb. Bəhreyn hakimiyyəti bu partlayışdan İranlı suçlayıb. Güney Azərbaycan İstiqlal Partisi İmi Birazlar münasibətinə fars dilində də bəyanat verib. Bu bəyanatda farsların İngiliz və Amerikanın
yardımıyla 21 Azer 1325'de Güney Azerbaycan hücuma başlayarak 27 Azer'de Azerbaycan'ı işgal edip ve o günden Güney Azerbaycan işgal altında olduğunu vurgulayıp. O gün İngiliz ve Amerika'nın yardımıyla bizi katliam eden Farslar bugün Azerbaycan Türklerine yalvarmaktadırlar ki bizi Amerika'dan koruyun. Güney Azerbaycan İstiklal Partisi Farsların bu çağrışına cevap verip ki, Fars faşistleri bizi yanlarında yok, karşılarında bulacaklar. İran'ı İranlılar korusun. Bizim memleketimiz Güney Azerbaycan'dır ki İran tarafından katliam nəticəsində işgal edilib. Azərbaycan xalqı İran işgalından qurtulmaq üçün mübarizə və əlbəttə ki, qarşıya gələn hər fırsatı dəyərləndirib və öz xeyrinə faydalanacaqdır. Afqanistanda Aşura mərasimlərinə terror saldırısı edilib. Afganistanın Kabul, Mezar-Şerif ve Gendahar şehirlerinde Aşura mərasimi tutulanlara terör hücumu olub. Kabul'da Hz. Əbəlfəz ziyaretgahında bomba partlamış. Sonuçta 54 nəfər hayatını itirib ve 164 nəfər de yaralanıb. Avustralya'dan da İran'a karşı yeni tahrimler tətbiq olunub. Avustralya'nın baş nazir Kevin Rudd ülkesinin İran'a yeni tahrim tətbiq etdiyini açıqlayıb. Yeni sanksiyalar İran'ın neft ve maliyyə sahələriyle biznes əlaqələrinin qurulmasını qadağan edir. İran rejimi Kuzey Azerbaycan'ın səfirlik ve konsulusuna saldırı planlayır. İran deyilən ölkədə təzyiq gruplarından biri kimi tanınan Ənsar-ı Hizbullah Təşkilatının Təbriz bölməsinin rəhbəri Axund Ruhullah Becani Prezident Məhmud Əhmədinejada açıq məktub yazaraq onun müstəqil Kuzey Azərbaycan Cumhuriyeti ilə bağlı siyasətinə etiraz bildirib. O məktubda İngiltərənin səfirliyinə hücum olduğu kimi Azərbaycan səfirliyinə də işgal olunmasını istəyibdir. Azərbaycan milli faalları İranın beləçi bir addımına əsla müsaidə etməyəcəyini bildirib və Fars Molla rejiminə xəbərdarlıq verib. İsveçdə 21 Azər mərasimi keçirildi. İsveçli Stockholm şəhərində 21 Azər mərasimində dünyanın hər tərəfindən gələn Azərbaycan şəxsiyyət və rəhbərləri iştirak etmişlər. Qayıb sözcüsü Salih İldirim, Amad sözcüsü Cengiz Göktürk, Dakin Geçmiş sədri Cavad Dirəxti, Ziyalı yazar Behruz Haqqi və başqaları çıxış etdilər. Güney Azərbaycan İstiklal Partisi sözcüsü danışıqların xiyabani başladıb, pişəvəri davam edən yolu biz tamamlamalıyıq ifadəsi ilə bitirildi. Toronto'da 21 Azər seminarı keçirildi. Kanada'nın Toronto şehrinde Güney Azerbaycan İstiklal Partisi'nin insan hakları rehberliği ile 21 Azer Milli Hükümetimizin 66. il dönümü semineri geçirildi. Bu seminarda Azerbaycanlılardan əlavə əhvaz rehberleri ve Türkmenler de çıxış ederek fikirlerini bildirdiler. Güney Azerbaycan Milli Hökumətimizin 66. il dönümü İngiltərənin London şəhərində anılıb. Güney Azerbaycan İstiklal Partisinin təşkilatçılığı ilə BBC Bush House binasının önündə saat 13-dən 15-ə qədər Fars işgalçı rejiminə qarşı İngilizcə və Türkcə şuarlar səsləndi. Əl-Əhvaz Demokratik Cəbhəsi də bu eylemdə iştirak edərək Güney Azerbaycan Milli Azadlıq Hərəkatından öz himayətini göstərdi. Eylemin sonunda Güney Azerbaycan İstiklal Partisinin bəyanatı oxunub və gələn iştirakçıların hamısından təşəkkür olundu. Türkiyənin Nevşehir şəhərində Azerbaycanlılar 21 Azərlə bağlı protest keçirdilər.
12 Desem 2011 tarihində İmi Birader hərəkatını almaq üçün simvolik olaraq etiraz keçirdilər. Etiraz Azərbaycanın işğalı, ana dilin yasaqlığı, Urmu gölünün qurulması, Azərbaycana qarşı iqtisadi ayrı seçkiliyə etiraz edən milli faallar, şuarlar verməklə Fars irqçi hakimiyyətinə bütün bunları etdikləri üçün etirazlarını bildirdilər. Güney Azərbaycan Milli Oyanış Hərəkatı və Güney Azərbaycan İstiklal Partisi iştirakı ilə keçirildi. Doğan Xəbər Ajansı, TRT Haber, Kapadokya və Kənd Qəzetinin jurnalistləri rapor üçün görünürdü. Bakıda İmi Birader Hərəkatı anılıb. Bakıda Güney Azərbaycanda Seyyid Cəfər Pirşəvərinin rəhbərliyi ilə qurulmuş Azərbaycan Milli Hökumətinin 66-cı il dönümü ilə bağlı tədbir keçirilib. Tədbir Azərbaycanda siyasi mühacir həyatı yaşayan Güney Azərbaycandan olan siyasi mühacirlər tərəfindən təşkil olunub. Tarixçi Əkrəm Rəhimli bildirir ki, Pirşəvərinin rəhbərliyi ilə Azərbaycan Demokrat Firqəsi xalqı səfərbər edərək İmi Birader Milli Hərəkatına start verilib və hərəkat 1945-ci il Desembrin 12-sində qələbə ilə başa çatıb. Həmin tarixdə Azərbaycan Milli Hökuməti yaranıb və bir il ərzində dərin islahatlar həyata keçirib. Tədbirdə çıxış edən tarixçilər Pirşəvərinin həyat və fəaliyyətindən danışaraq onun rəhbərliyi ilə yaradılmış Azərbaycan Milli Hökumətinin keçmiş olduğu tarixi yola nəzər salıblar. Məhəmməd Rizayi qızı Laçinlə birgə tutuqlandılar. Azərbaycan mədəni faalı Məhəmməd Rizayi Təbrizli Azərin 19-da saat 11:30-da Qızıl Laçın Təbrizli ilə birlikdə Türkiyəyə getdikləri bir anda etilat tərəfindən ağır toğim və döyülərək tutuqlandılar. Saat 15:30-da Laçın xanım buraxılıb, amma Məhəmməd bəydən hələlik heç bir xəbər yoxdur. Artırmalıdır ki, Məhəmməd Təbrizlini tutaraq basına hazırlaşmış türkçə romanı və qızı ilə birlikdə hazırladıqları türkçə sözlük və pasaportları, filəş memorları, ayulduz, nişanlı boyunbağı itilat tərəfindən zəbt olunub. Məhəmməd bəy Təbrizli 2 il öncə Urmu gölünün qurumasına etirazda tutuqlanıb və ağır işgəncələrə məruz qalmışdı. Milli faal Əli Rıza Hüseynzadə aclıq aksiyasına başlayıb. Azərbaycanlı faal milli rəqslər üzrə fəaliyyət göstərən soydaşımız Əli Rıza Hüseynzadə aclıq aksiyasına başlayıb. Hüseynzadə Azərin 20-sində zindan məsullar və məhkəmə yetkilərinə məktub yazaraq aclıq aksiyasına başladığını bildirib. Azərbaycanlı fəal 80 günə yaxındır Təbrizin mərkəzi zindanının 8-ci bölümündə saxlanılır. Bu müddətdə onun saxlanılması və ittihamı barədə heç bir açıqlama olmayıb. Adını çəkdiyimiz soydaşımız milli ənələrə uyğun etdiyi toy mərasimində çağırmış qonaqlara birlikdə ciddi təzyiqlərə məruz qalıb. O elə o toyunda tutuqlanıb. Əli Xameneyə qarşı hazırlanan sui-qəsdin üstü açılıb. Əli Xameneyi ilə bərabər nəft naziri də öldürməliymiş. Əli Xameneyə qarşı sui-qəsdin üstü açılıb. Xameneyi ilə birlikdə İranın nəft naziri sərləşkər Rüstəm Kazimi də öldürməliymiş. Sui-qəsdin arxasında kimin durduğu barədə məlumat verilmir. Əli Xameneyi sui-qəsdin üstü açılandan sonra o Əkbər Haşimi Rəfsəncalı ilə görüşüb. Bankiman Bəşar Əsədi 4000-dən çox adamın qətlinə günahlandırır. Birləşmiş Millətlər Təşkilatının baş katibi Bankimon Suriya prezidentinin Bəşar Əsədin
Son televizyon müsahibəsinə sərt əks-əməl verib. Bəşar Əsəd həmin müsahibədə BMT-nin Suriyadakı qarşı durumlarda 4000-dən çox adamın öldürülməsi ilə bağlı məlumatlarının etibarlığını şübhə altına almışdı. BMT-nin mənzil qərargahı başkatib Pan Ki-moon'un Kenya'da səsləndirdiyi bəyanatlara bağlı məlumat yayıb. Pan Ki-moon bildirir ki, BMT'nin Suriyada o cümleden dünyanın başka noktalarında baş verenlerle bağlı mövqeyi kararsız, adaletli, tərəfsiz ve etibarlı esaslarla o cümleden BMT nizamnamesine uygun müayyen edilir. Pan Ki-moon Suriye prezidentinin ülkede tökülen kanlara göre məsuliyyət daşınması ile bağlı beyanatında da münasibet bildirib. Mən inana bilmirəm ki, o 4000-dən artıq adamı öldürməyib. Etibarlı məlumatlar onu göstərir ki, 4000-dən çox adam hökumət qoşunları tərəfindən öldürülüb. Japonya İrana qarşı təhrimləri sərtləşdirib. Amerika və Avropa Birliyindən sonra Japonya'da İrana qarşı təhrimləri sərtləşdirib. Japon hökumətinin bu cür addımı İranın enerji sektoru sahəsində məhdudlaşdırmalara şamil edilməyib. Xatırladaq ki, Japonya İrandan ən çox xam neft satılan ölkələr arasında 3-cü sıradadır. Hüseyin Ronaqi aclıq aksiyasına başlayıb. Babak Hürremdin ləqəbli webloqçı məhbus Hüseyin Ronaqi aclıq aksiyasına başlayıb. Tehranın evin zindanının 350-ci bölümündə məhbus hayatı yaşayan soydaşımız səhhətinin kəskin pisləşməsi və müalicə üçün məzuniyyətə buraxılmaması etiraz olaraq aclıq aksiyasına başlayıb. Məlumata görə Hüseyin Ronaqinin dosyasının İslam İnqilab Keşikçilər Körpüsünün müdaxilə etdiyi üçün onun müalicəsi və məzuniyyətə buraxılması mümkün olmur. Adını çəkdiyimiz məhbus böyrək xəstəliyindən əziyyət çəkir. O son aylarda 2 dəfə cərrahi əməl olsa da müalicə prosesi lazımi qədər davam etdirilmir və bu səbəbdən də səhhətində irəliyiş olmur. İranda zulm altında yaşayan millətlərin cəbhəsi kongre keçirib. Desember 12-sində İngiltərənin London şəhərində İranda zulm altında yaşayan qeyri-fars millətlərin cəbhəsi illik kongresini keçirdi. Kongrədə cəbhənin fəaliyyətləri haqqında raporlar və gələcək fəaliyyətləri tənzimləşmək üçün yeni məsullar seçildi. Seçkilər sonucu Salih İldirim Millətlər Cəbhəsinin sözcüsü və Salah Əbu Şərif Ələhvazi ilişkilər sorumlusu seçildilər. Fəhlə Əhmədinəcada hücum etdi. Sarı şəhərində apartman evlərinin açılışı və keçmiş daxili işlər naziri Əli Kürdanın vəfatının ikinci il dönümü münasibəti ilə əhali qarşısında çıxış edən Fars rejimin başçısı Əhmədinəcad gözlənilməz bir səhnə ilə üzləşib. Toxuculuq fabrikasından işdən çıxarılmış fəhləsi Əhmədinəcada yaxınlaşaraq ölkədəki işsizlikdən və bir ilə yaxındır zəhmət haqqı almamasından giləylənib. Daha sonra fəhlə qəflətdən ayaqqabısını hər iki tayında çıxararaq prezidentə doğru tullayıb. İran mənabələrinin bildirdiyinə görə Əhmədinəcad tərəfdarları həmin fəhlənin ayaqqabılarını ölkə prezidentə doğru tulladıqdan dərhal sonra tutub möhkəm döyüblər. Fəhlə sonraki taleyi onu tutulub tutulmaması haqda məlumat yayılmayıb. Hələlik bu qədər. Yeni xəbərlərin növbəti verilişimizdə və daim yenilənən qayıb.biz sitəsindən izləyə bilərsiniz. Mən Vida sizinlə bərabər idim. Bizimle olun, habersiz kalmayın.
Müzik.